Ben ezelden beridir hür yaşadım, hür yaşarım. Hangi çılgın bana zincir vuracakmış şaşarım. Arkadaş, yurduma alçakları uğratma sakın. Siper et gövdeni, dursun bu hayasızca akın. Teşekkür ederim. Herkes onu bu şiiriyle tanıdı. Vatan Muharibesinin könüllü əskeri Murat Hüseyinov, Türkiye'nin A Haber kanalına verdiği müsahibə zamanı söylediği misralarla minlerle əskerin ruh yüksəkliyinə səbəb olmuştu. Qarabağ bizimdir, zafer bizimdir. Müharibə dövründə Murad'ın bu şiirini düşmən öz məqsədləri üçün istifadə etməyə çalışdı. Güya Türkiye'den gelen əskerlerin Qarabağda döyüşdüyünü əks etdirən kadrlar adı altında bu video bir anda bütün ermeni telegram kanallarında yayıldı. Çox ruh verici bir şey oldu. Mən inanmazdım o dərəcədə ruh verici bir şey ola. Bütün herkəsə motivasiya vermişdi. Yəni indi qardaşlar var filan göstərirlər, kommentariyalar filan. İnsanlar nələr yazır da o haqdakı. Bir də elərici gündəm oldu Mehmet Akif Ersoy'un yazdığı şiir. Murad deyir ki, şeiri aprel döyüşlərində olarkən əsker yoldaşından öyrənib. Əslən, Qərbi Azərbaycanın Amasiya mahalındandır. Uşaqlıqdan ədəbiyyata marağı olub. Evlərində Türk şair və yazıçılarının kitabları əski olmayıb. Onun şiirini eşidən qardaşı Nicat da evdə dayana bilməyib. Məndən qabaq getdi, ya, şey, bitər oldum, ya, şey zat deyirdim, məşhur olacağım mən yox, mən də gedim döyüşə. Ya mən niyyətim de, ya, nətər o döyüşə bilir mən yox. Getdim mayakamatla danışdım, narahat olma. Allah qurban getdim, düşdüm xüsusi təyinata, xıtıqlara, yırtıcı qardaşlarla. Hadrun yuxarısından başladıq döyüşlərə getməyə. Elə-elə qurbanım Allah, Şuşaya gəldik, çatdıq. Qardaşların hər ikisi 2016-cı il aprel döyüşlərində də ön xəttdə olublar. Hüseynov qardaşları vətən müharibəsində bir-birindən xəbərsiz cəbhənin müxtəlif istiqamətlərində ən gərgin döyüşlərdə olublar. Nicat Hüseynov xüsusi təyinatlı kimi düşmənin qəniminə çevrilib. Mən Talış Suqovşan döyüşə mələtlərində iştirak elədim. Yəni ən azından heç olmasa yəni köməyim dəydi xalqa. Yəni orada oldum. Vallahi 100 nəfər uşaqdan 15 nəfər sağ qalan uşaq idi. 56 yaralımız var idi. Falan qədər də şəhid. Sonra da 15 nəfərdən 5 nəfər də şəhid düşdü. 34 şəhidimiz oldu. Sizə deyirəm ki, yəni biz o 10 nəfərlə vermirdik də. Allahın o 10 nəfərlə yəni biz 10 nəfər deyil idik. 10 min nəfər idik. Başa düşürsən, bizi erməni 10 min nəfər gördü. Biz amma 10 nəfər idik. Yəni tank gəlir, Təsəvvürxan kəndində hər şey çıxır gəlir. Bir şey ki tank gəlir, biz onu tank məsələn onun içində oturan erməni bizə nə tərdi? Sür Allah bu 545 ilə 762 ilə snayperlə PK ilə məni dala qaytarır. Muradla Nicat müharibədən əvvəl tikintidə işləyiblər. Hər ikisi travma aldığından indi ağır işləri görə bilmirlər və işsiz qalıblar. Mənim istədiyim o səhhətimə uyğun bir işlə təmin olunun. Qardaşım da həmçinin. Yəni o da ağır yaralar alıb belə. Yəni hal-hazırda vəziyyət budur, kirayədə qalırıq, biraz çətinlik çəkirik, maddi biraz deyəndə çox çəkirik. Hazırda onlar paytaxtın Bakıxanov qəsəbəsində kirayə qalırlar. Elmin Bayramlı, Yusif Kərimli, Ağa Sultanov, Xəzər Xəbər.